Salam dəyərli izləyicilər, əziz tamaşaçılar. Prime TV-nin efirində yayımlanan Qırmızı Masa verilişinin saat 15-i olan buraxılışı ilə qarşınızdayıq. Studiyada Rusif Məmmədsoydur. Tarixlər 25 mart 2026-cı ili göstərir. Bir son dəqiqə xəbər ilə qarşınızdayıq. İranın raket istehsalı obyektləri bombalandı. Ağ Ev dayanmaq yoxdur dedi. İsrail Hərbi Dəniz Qüvvələri İranın paytaxtı Tehrana növbəti dəfə zərbələr endirib, əziz izləyicilər. İsrail Müdafiə Qüvvələri bununla bağlı məlumat yayıb. Hücum zamanı şəhərin mərkəzində 2 dəniz kruiz raketi istehsal edən müəssisə bombardman edilib. Müəssisələrin İran Müdafiə Nazirliyinə məxsus olduğu bildirilir. Amerika Birləşmiş Ştatları prezidenti Donald Trumpın və onun danışıqlar komandasının İranla mümkün diplomatik təmasları araşdırmasına baxmayaraq, İrana qarşı geniş miqyaslı epik qəzəb hərbi əməliyyatı fasiləsiz şəkildə davam etdirilir. Müsavat xəbər verir ki, Ağ Evin mətbuat katibi Caroline Levitt New York Times qəzetinə verdiyi açıqlamada hərbi hədəflərə çatana qədər zərbələrin dayandırılmayacağını bəyan edib. Levitt vurğulayıb ki, Ali Başkomandan və Pentagon tərəfindən müəyyən olunmuş strateji vəzifələrin icrası diplomatik proseslərlə paralel şəkildə, lakin ondan asılı olmayaraq həyata keçirilir. Dəyərli izləyicilər, qeyd edək ki, verilişimizin bugünkü qonağı Güney Azərbaycan Demokratik Türk Birliyi Başqanı hörmətli Əjdər Tağızadədir. Xoş gördük Əjdər bəy, hər vaxtınız xeyir olsun. Yusuf bəy, xoş gördünüz. Sizi də, bütün millətimizi də, əziz hanımlar, bəylərimizi də salamlayıram. Keçmiş bayramlarınız qutlu olsun. Tanrı sizi, ölkəmizi, millətimizi, dövlətimizi qorusun. Çox təşəkkürlər, hörmətli Əjdər bəy. Mən də sizin keçmiş bayramlarınızı təbrik edirəm. Əziz izləyicilər, dəyərli tamaşaçılar, sizlərdən də xahişimiz ondan ibarətdir ki, yayıma qoşulduğunuz zaman hər kəs yayımı bəyənsin, paylaşsın və şərh bölməsində xüsusilə aktiv olaq ki, bu maraqlı müzakirəmiz daha çox izləyicinin, daha çox insanın qarşısına çıxsın. Hörmətli Əjdər bəy, suallarımın sayı kifayət qədər çox olacaq. Bax, indi növbəti dəfə Tehrana zərbələr endirilib və raket istehsalı obyektlərinə endirilən zərbələr fonunda bir çox gələn xəbərlərə görə, iddialara görə bu arada artıq misal üçün əvvəlki dönəmlərdə daha çox raket atılırdısa İran tərəfindən, artıq bunların sayında da azalma müşahidə edilir. Nələr baş verir? Ümumiyyətlə İranın müqavimət potensialı nə qədər görünür bundan sonra? Yusuf bəy, demək olar ki, Tehran rejimi küllən, yəni nəyi alt-üst, gizli, aşkar var, rejimin özü, yandaşları və o proksi qüvvələr zat bölgədə hamısı demək ki, Amerikanın torunun içindədir. Zaman zaman politoloqlar, siyasətçilər bilmirlər. Çünki niyə Trumpın da bir işi var, deyir, sual eləndə deyir, sənə niyə deyim, sən biləsən. Niyə sənə deyir, o sözü deyim ki, özümüz sonra çətinlik çəkim. Yəni, Amerika dövləti zarafat deyil, şaka dövlət deyil. Demək ki, siyasətçiləri də başlayarlar o dəqiqədə hər şeyi deyərlər. Yəni, gördünüz ki, 2 gün bundan qabaq Gestin, yəni o savaş nazirinin haqqında dedilər. Yox, o prezident Trumpa deyib ki, o belə deyib, ya Trump deyib ki, savaşı mı başlatır? Boş-boş sözlərdir bunlar. Yəni, elə bil ki, o şərq aləminin ölkələrindəndir, ondan sonra nazir dura, prezidentə laf ata. Elə söhbət yoxdur. Bir dəqiqədə qoyarlar qırağa və dünən gördünüz ki, o Ağ Evdəki pres konferansda Trump necə demək ki, savaş nazirini orada təriflədi və o da Trumpın tribunundan dedi, biz dayanmışıq, Pentagon dayanıb, sona kimi vuracaq və siz də buyurdunuz. Yəni, Trump da dedi, müdafiə naziri də orada demək ki, baş qərargahın rəisini də bilirsiniz, öncədən ondan da bir sözlər çıxardırdılar. Amma Amerika bu məsələdə, bunun dövləti də, yəni Konqresdə oylarla bəllənir, Senatda da. Gördünüz, dünənləri istədilər, Senatda istədilər ki, bunları siz məndən yaxşı bilirsiniz əlbəttə. Senatda istədilər ki, demək ki, Trumpın o bəzi hüquqlarını dayandırarlar, olmadı. Və yaxud Konqresdə o 200 milyard pul istəyibdi Pentagona. Ona biraz söhbətlə və bu gündə onaylanacaq o 200 milyard dolar. Yəni, və bu tərəfdən də Amerikanın demək ki, bəzi ordusunun bəzi qüvvələri, özəl qüvvələri. İndi bunlar yoldadırlar, gəlirlər yaxın doğuya və demək ki, Körfəzə doğru gəlirlər, yerləşirlər. Demək ki, bir 5000-dən çox bunlar yerləşirlər bura. Və görünür ki, bu yeni düzən ki, burada yaradılır, istər Körfəzdə, istər yaxın doğuda və Çin də buna təmkin edir. Ay Putin çıxdı, dedi ki, Ukraynada nəm demək geri otur, demək ki, mən sən də İrana adlanan yerdə sən gödür. Və ya Putin dedi də, Trump'lı da təkcə Ukraynada geri oturar. Avropalılar bir anda gördünüz ki, 3 gün bundan qabaq, Yəni söylədim ki, bu İran adlanan yerdə olan bu başsız rejim, Bu teokratik, kaostik rejim tordadır. Bilmirlər, bir iş görürlər ki, başlanğıcdan bu savaş başlananda Avropalılar gəlmədi. Hətta Keir Starmer də dedi ki, biz Diego Garcia'da belə Amerika oradan uçmasın, uçaqlarını endirməsin, belə söhbətlər. Və ərəb ölkələr dedilər, yox da bizim ölkələrdə ki, bu düşərgələriniz var, bizə çətinlik yaradar, belə olar. İndi nə olub? İndi dünənləri baxın görün də mediada gedir ki, bəli, Məhəmməd ibn Səlman, Səlman ibn Məhəmməd deyir ki, cənab Trump, savaşı dayandırma. Bunu ərəb ölkələr hamısı deyir, üzdə deyərlər, deyir, üzdə də vaxtilə deyirdilər İsrail. Haması vurma, altdan hamısı deyir, vur. Vur bunu bizim başımızdan elə. Amma da Filistini tanıyan mən də heç olmasa bir ən azı bir yalan olmasın, 50 ildir bu Filistini, Yasir Ərəfat, Əbu Məzəndir, ana Xalid, başı bağışlı onu, bunların hələ keçmişlərini. Hamısını da tanımışıq da, bir bölgədə yaşayırıq və bunların da bir ayağı İran adlanan yerdə hər halda. Ona görə də ərəblər hər zaman deyirlər, bu Filistin bizim başımız bəladadır. Yəni, Məlik Suuddan tutmuş, Feysəldən tutmuş, hamısı bu Yasir Ərəfatın tapansasından, hamısı deyirlər, bunlar gücünə bizdən pul alır filan. İndi də bu İran adlanan yerdə olan rejim ərəb dünyasını ota çəkib. Açıqcasına deyirdilər, bu terörist bu Süleymanın vaxtında, ay biz 5 dənə ərəb ölkəsinin baş kəndini tutmuşuq, Bəğdadı götürmüşük, ondan sonra Damaskusu götürmüşük, ondan sonra Beyrutu götürmüşük, Livanı götürmüşük. Açıq deyirdilər, Əhmənilərin o dövrünü, bir bunlar belə nə demək ki, gəvəzələyirdilər ki, və Ağdənizə də gedirdilər. Türkiyənin elə bir üstündən keçirdilər, belə-belə söhbətlər. Amma nə oldu? İndi tordadılar və bir oyun oynadılar ki, yəni, misal üçün, 3-4 gün bundan qabaq Tehran rejimi, ay bizdə demək ki, supersonik var, ay bədbəxtlar. Bunu elə bu da Batı dünyası da, mediada hamı neçə ildir deyir, sizdə supersonik, ondan sonra füzələr filan var. Yaxşı, çıxartdınız, fırlatdınız, hara Diego Garcia. Sabaha nə oldu? Həm 7-lik, həm 17-dən Avropa ölkələri birləşdilər. Hətta Yaponiyada, dedilər, yaxşı, biz gələrik Körfəzə də, biz demək ki, Amerikanı dəstəkləyirik, hamısı bir gecədə. Bir gecədə bütövləşdilər. Və Amerikada çıxdı, dedi ki, baxın, bax, füzə Diego Garcia'dadır. 4000 kilometrə, sabah Paris, Londra, ondan sonra da hətta demək ki, Amerikanın da demək, sahillərindən vura bilər. Yəni, Tehran rejimi bu əməlləri ilə göstərdi ki, nədir? Və bir də başlanğıcda yəni, başladı. Əslində bildirirsiniz ki, Avropa dövlətləri əvvəlcə Trumpın ətrafında birləşmədi, ancaq İranın buraxdığı strateji səhvdən sonra bu baş verdi. Bəli, bəli, hamısını. Yəni, oyunu belə oynayır. Mən yenə də söyləyirəm. Amerika dövləti zarafat deyil, dövlət deyil axı. Hesab kitab var, ondan sonra qanun var, hər kəs öz yerini bilir. Trump da çox zirəkdir, elə də deyil, çıxıb deyirlər, belədir bu, ondan sonra belə addımlar atacaq, belə, elə deyil axı. Min dənə institutlar, adamlar, dövlət adamları, onlar. Hətta demək ki, bu öz keçmiş dönəmdə də, bu dönəmdə dövlətindən yola saldığı, hakimiyyətindən yola saldığı nazirlər də çıxırlar məsləhətləşmələr filan. Ondan mən dövlətdən küsmüşəm, Amerikada yox deyə belə şeylər. Ona görə də və qanunlar və konqres və demək ki, ay, hələ bunlar da bəlli şeylərdir. Ona görə hər şey demək ki, götür-qoy eləyirlər. Ondan sonra da elə yaxşı, getdi gürdü bir savaşa. Gəlirimiz nədir, çıxarımız nədir, nə qədər çəkəcək, nə olacaq, demək ki, ictimai rəy nə mənədir. Hamısını hesablaşıblar. Hər şeyin ekonomik tərəfində də və bir də bir şey var. Açıqcasına demək ki, Latin Amerikanı orada meydan oxuyan kimin idi? Venezuela idi. O Chavez'dən bir yana və demək ki, indi Kuba idi. Kuba da indi demək ki, deyir ki, bu hər nə deyirsiniz baş üstə. Deyir, yox, gəlib götürərik. Yəni, Amerika indiki dönəmdə yeni bir dönəm başlayıbdı, yeni bir düzən düzəldir. Gəlib indi çıxıb bura, Körfəzi. Yəni, baxın, bu günləri Tehran rejimi dünəndən Trump gecə yarısı çıxdı, sosial turistdə yazdı ki, bizə bir hədiyyə verdi Tehran rejimi, hədiyyə. Hədiyyə nədir? Dedi, yaxşı, Körfəzi açırıq, açdı. Hürmüzdür, adım Mənuçer qoysunlar, Hürmüz qoysunlar, nə bilim, hər də mənə. Ya demək ki, Tükəzziba qoysunlar. Ki, açırıq oranı, saxlaya bilməzsən. Ona görə ki, niyə? Amerikanın quru qüvvələri özəl, demək ki, özəl qüvvələr, özəl qüvvətlər gəlir, Xarki da götürər, ondan Xaşı da götürəcək, ondan sonra Qeşmi də götürəcək, Xarki da götürəcək, onu nə edəcəksən və əmarata da deyəcək ki, götür Tombu, böyük Tombuna, kiçik Tombuna, Əbu Musanı da sən götür, Körfəzdə də oturacaq, bütün o əşyaların hamısında hamarlayır və hamarlayır, elə bu günləri də gördünüz, vururlar. Ona görə də Tehran rejimində də bu günləri görünən cür olubdur ki, görünən cür olubdur. İran adlanan yerdə hər kəs oradandır, bilir. Qalibaf demək olar ki, o rejimin ən demək ki, murdar əməllərə, həm Tehranın meri olan zaman, həm tələbə hərəkatını vurub gedib tələbələri damdan atanda Tehranda, bütün cinayətlərə, özü də inqilab keşikçilərindən gəlib. Bunu Xameneyi də bilirdi, bunun murdar əməllərini və bunun da demək ki, dövlətin malın mənimsəmədə, bunlar da çoxdur Qalibafın əməlləri. Hətta yaxın demək ki, müavinlərin zindanda, axtarışda bunun da iştirakı var. Amma görünən cür olub ki, indi deyir ki, Trump deyir, orada yaxşı oğlanlarla mən danışıram. Da, adam deyir, tapılmır. Deyir, axı burada adam tapılmır ki, qırmışıq. Ondan sonra demək, özü də deyir ki, yaxşı, Qalibaf dursun, getsin Pakistana. Biz deyəndə ki, bu tribunalardan Pakistan ordusu, ay kimsə nədir, İran adlanan yerdir, ay nə müsəlman, nə belə şeylərə baxmaz. Pakistan ordusu bir, Amerikaya baxır, ikincisi demək ki, Saudi Ərəbistana baxır. Ona görə Pakistan da çıxdı, deyir ki, biz Saudi Ərəbistanın yanında dayanmışıq. Yəni Tehran rejimi bu nə biləsən, ha, bu şaka deyil. Və o birisi tərəfdən də gəlin danışığa filan gəlirsiniz, gəlin də. Və dünənlərdə adamın uçağı da, uçanda da İsrail də Qalibafın. Amerikada dedilər, yaxşı, bunu bıraxın uçsun. Və belə də ona yetirirlər ki, səni də. Ondan bəzi adamlar da orada vurmurıq, adresləri də, yorğan döşəyisi də, nömrəsi də, hər şey də bəllidir, vurmurıq. Ona görə də deyir ki, nə deyirsə, səhralıqda, çöllüklərdə cırıq bir çarıq da, o da bəzi vaxt kara gələr. Yəni, saxlamışıq beləncə günlərə. Niyə? Bura Amerika geniş bir planı hazırlayıbdı. Ay Tehran rejimi əlan haya düşüblər ki, ay Tehran demək ki, atəşkəs olacaq. Xeyr, elə söhbət yoxdur. Trump deyir ki, nə atəşkəsi? Mən işi ara bıraxıram. Yəni, mən işimi bıraxıram. Bunların içində qulaq vırdısı atır, bunları bir-birinin canına salır, özləri daraşıblar bir-birinin canına. Sən ki, məni Amerika seçsin, mən kimi seçim, səni. Orada İnqilab Qvardiyasında, İnqilab keşikçilərinin içində dəstələr var. Orada demək ki, Tayyip dəstəsi var, Qalibaf dəstəsi var, ondan sonra Rohani, hər kəsin öz dəstəsi var. Xameneyi öləndən sonra Xameneyi təhsil işi bu idi ki, onlar da başda dayananda bunların bütövlüyünü saxlayırdı. Amma indi bu sınıb, Əmud-i Xeymi İslam sınıb, qutarıb gedib. Ona görə də burada hər kəsi də öz dəstəsinin fikrində İnqilab Qvardiyası da orada Cəfəri Gildi, ondan sonra Yahya Rəhim Səfəvidir, ondan sonra bunlar özləri də özlə, hər kəs öz dəstəsini saxlayır. Və niyə demirsiniz ki, bu adam ölüb, ya qalıb, ya qeybilərə qatılıb bu Mujtaba Xameneyi, hardadır bu? Ona görə ki, o da bütövlükdə bunların qəbul etmir də, hər kəsin öz dəstəsi var. Baxın onların tribunasına. Üzr istəyirəm, hörmətli Əjdər bəy, bu daxildə baş verən o qruplar arası savaşla bağlı mən sizinlə xüsusi bir müzakirə eləyəcəm, xüsusi suallarım olacaq. Efendim. Buna keçməzdən öncə biz yenidən qayıtsaq Amerika Birləşmiş Ştatları və İran təqdim olunan, ən azından bununla bağlı müxtəlif iddialar ortaya atılan danışıqlar məsələsinə siz də qeyd elədiniz. Qalibafın təmsil olunduğu deyilir. Ancaq bir tərəfdən tutaq ki, danışıqlar gedirsə, əgər bu həqiqətdirsə, digər tərəfdən ikinci qrup amfibiyanın və hücum dəstəsinin, yəni bu adı çəkilən qruplar da son dərəcə elit qüvvələr hesab olunur. Bunun ikinci partiyasının İrana doğru gəlməsini bəs necə izah eləmək mümkündür? Bununla Amerika Birləşmiş Ştatları nəyə hazırlaşır? Amerika demək ki, orada hazırlaşır. Yəni Amerikanın, yenə söyləyirəm, yenə təkrar edirəm. Siz məndən yaxşı bilirsiniz, dinləyicilər, izləyicilər də yaxşı bilir. Amerika kiçik dövlət deyil axı. Elə gedə demək ki, məsələn, siz baxın, bir an görünür ki, Venezuela adını oynayacaq burada. Elə demək ki, birini oradan çəkəcək, götürəcək. Elə də onu da fikrə düşürdü. Yəni burada İran adlanan yerdə deyirlər də bu Maçado axtarır, ya demək ki, Rodriguez axtarır, ya da Qarbaçov axtarır. Yəni deyir ki, birini axtarır. Deyir ki, özü də 15 maddəni qabaq, 6 maddəli bir şey, bu savaş başlamadan qabaq 6 maddəli bir şey qoymuş. İndi 15 maddəlidir. 15 maddəlidir. Ya, bu da təslimdir. Təslimdir. Yəni demək ki, əsas o ideolojik, o idaya ki, bunlar dayanırdılar ondan filan, deyir ki, onları yığışdıracaqsınız. Nüvə sizdə, məsələn, bugün siz də buyurdunuz. Gedib İsfahanda vurub, Nətənzi vurub, İsfahanda vurub, deyir, Fordunu bağlayacaqsan, verəcəksən hamısını. Orada demək ki, 400 kilo da, o 2000 kilo da verəcəksən. Ona özü də Putin bir zaman çıxdı, dedi ki, o 400 kilo ilə versələr biz sağlarıq. Trump dedi, xeyr, elə söhbət yoxdur. Keçən həftələr içində. Ondan sonra da demək ki, bağlayacaqsan və bu günləri gör gəldi hara çatdı ki, dünənləri Livan dövləti, Lobnan dövləti, Livan dövləti, Tehran səfirliginə terrorizmin bölgədə başına dedi, buranı tərk edin. Yəni bu 3 gündən sonraya dək buranı tərk elə. Hətta Tehran rejimi o qədər demək ki, bunlar ipin başını itiriblər ki, bir dənə füzəni dünən gecə fırlatdı hara Beyruta. Ha, dünənə kimi mən deyirdim, bu İsrail vurur məni filan eləyib. Bu günlər füzəni, süpersoniki fırlatdı Beyruta və hədə gəldi orada ilə belə olar xalqın ölkəsini qatışdırıbsan. Yəni, istər bu İraqda olsun, istər Livanda olsun, Suriyədə də göründü ki, nə var. Orada ərəb milləti, böyük milləti, bunun şiəsi də, sünnüsü də bu Tehran rejiminin işğalından qurtarmaq istəyir. Necə ki, Livandan dünəndən bəri hamı da işğaldan qurtardıq, işğaldan qurtaraq. Aynən Hizbullah da orada hədə gələcək. Orada Hizbullah əgər gürüldəyirsə, o Nəsrullah deyirdi, pulu da gəlir Tehrandan gəlir. İndi pulu kəsdilər Tehrandan, kəsəcəklər, kəsirlər. Nə ilə gələcək? Əraqçının çantalarında gələcəkmi? Deyir, çıxart buradan. Yəni, və gördünüz, Həşəddin Şəbinin dünənləri yerini vurdu Musulda. Yerini o baş qərargahın rəisini vurdu. İraqda da hamısını sakitləşdirəcək. Pireksi qüvvələri vurur. Livanda da sakitləşdirəcək hər tərəfdən. Və hani bu Yəmən? Gördü getdi, Qırmızı dənizdə vururdu gəmiləri filan. Hamısını sakitləşdirəcəklər. Və Tehran rejiminin qol qanatını qırıb, lütoğa çevirib eləyin dozurur. Bir dənə qalacaq əli silahlı bədbəxt adamlar ki, ay İnqilab Qvardiyasındandır, İnqilab keşikçisidir, bəsizdir, yəni o milisiyalardır filandır. Onlar da pərən-pərəndir. İndiyə kimi 6000 nəfəri Türkiyənin Daxili İşlər Nazirliyinin çıxışına baxın. 6000 nəfəri təhlükəsizlik qüvvələrindən başına gedənlərdir bunlar. Pulları var, imkanları var, pasportları var. Gedib Türkiyə, sığınıblar Türkiyə. Ardı da gələcək. Hələ demək ki, Azərbaycanda sərhədlərin bağlı olmasına baxmayaraq gəlib zırıldayacaqlar. Sərhədin qırağında gəlirik. O çünki niyə? Axır Trump da, Netanyahu da topu atacaq öz meydanlarına. Vuracaqlar. Bayaq da siz buyurdunuz, dayandırmayacaqlar, atəş dayanmayacaq. Nə bunu Ağ Evin sözçüsü, nə Savaş Naziri, nə demək ki, Baş Qərargahın rəisi Amerikada və Trump. Nə vaxta qədər dayanmayacaq? Yəni, proses nə vaxta qədər gedəcək? İndi deyirlər ki, biz gedirik danışığa. İndi bunlar deyirlər, cuma günü gedirik danışığa. Cuma günü çox pərdələr düşəcək və o adlar da bəlli olacaq. İndi Tehran rejimi tərəfindən bir cür deyirlər. Deyirlər biz, demək ki, Koşnerdən ondan sonra o birisi adamdan danışmırıq. Elə Civens özü gəlsin. Civens də demək ki, yarı yoldadır, gedir Fransaya, imkanın o da gedə. Deyirlər ondan danışır. Orada da o da deyəcək, yaxşı, bu 16 maddəni qəbul edilir. Bu da təslimdir. Yəni bu təslimdir. Qəbul edirsiniz, ona görə hürümüzü də açıq saxlayırsınız. Ondan sonra amma biz işimizi görürük. O vaxtacaq da bunlar hamarıydı. Hələ, əgər tam razılıq olsa, onda Trump deyib, bəlkə də biz razılıq olanda öz işimizi görürük, oturduruq. Bilirlər bunlar ki, Tehran rejimi keçən dəfəki 12 günlük o İsraillə savaşdan sonra, demək olar ki, Trump o dəfə Tehran rejimini qurtardı. Yəni, o səhər-səhər ki, zəng açdı Netanyahu, uçaqları geri qaytar. Uçaqları geri qaytar, çığırırdı orada Netanyahu. İsraildə də millət dedi ki, Netanyahuya etiraz elədilər. Sən niyə yarımçılıq qoydun işi? O da bilir ki, tək başına Amerika olmasa bu iş çox ağırdı. Hər tərəfli ağırdı bu iş. Ona görə keçən dəfə Trump qurtardı o dəfə. Ha, özü də dedi. Dedi, Seyid Əli, bax mən səni qurtardım. Burada bir məsələ də var. Onların da bir məsələsi var ki, açıq deyim buna, biz özümüz bəzi vaxtlar özlərimizi, o güneylilər də, güneydə yaşayan, özümüzü bu uzun sürəli, demək ki, baskı altında kölə kimi yaşamaq özlərimizi kiçik görürük. Orada Trump deyirdi, Netanyahu, əgər Seyid Əlini vurarsan, İran adlanan yer qarışacaq. Qarışanda nə olacaq? Olacaq Libiya, yaxşı. Olacaq, hər kəs öz hesabına durubdur. Olacaq İraq, o da orada bir dənə kukla dövlət, Ərbil. Keçiblər, oturublar da, demək, Kürtçüğazlar İraqda prezidentin yanında otururlar, onun kresolosunda otururlar və demək özlərinə də orada nefti də satırlar filan da. Çıxırıq. Hətta gəldilər orada bir seçki də apardılar Məsud Barzani. Ay gəlin bağımsız elam edirik, ondan sonra İsrail də dəstəkləyirdi əvvəldə, bəzi ərəb ölkələrdə. Çatmadı, çayın da çatmır filan da olmur. Bu nə qədər də bu son günlərdə də haykül saldılar, qoy biz gələk, qurtaraq, biz filan elə də elə deyil. Gələrsiz, bu Azərbaycan durar. Belədir söhbət. Bu Azərbaycan, bu keçən bu 30 il içində 1000 dəfə olsun demək ki, Prezident Heydər Əliyev olsun, istər Prezident Əbülfəz Elçibəy olsun Konqresdə, istər Prezident İlham Əliyev olsun. Həmişə Amerikalılar deyiblər ki, bu demək ki, Azərbaycanın Tehran rejimi alerjisi var ki, ora dəbərsə, oranı bir cür saxlayır. Güney deyirəm mən. Güneyi saxlayasız sakit ki, güney dəbərmi? Dəbərsə, Bura qarışacaq. Bu yara 1945-ci ildən bunlarda var. Bunlar bilirlər bir Türk dövləti yaranar. Azərbaycanın güneyində hər kəs də bu gün Türkiyədən, Azərbaycandan, xaricdən hər kəs gəlir, deyir qardaş, burada bu 30 milyon, 40 milyon Türk var. Tarixi həm istəyi, həm bir yara var buradan. Böyükdür burada, bu İran adlanan yerdə. Aynən indi siz də inciməyəsiniz deməyim. Day, mən demirəm, onlar İran adlanan yerdə mətərsəz kuş qondurmaz deyirlər. Deyək bu Pezeşkiyan. Nə Pezeşkiyan meydanıdır, nə filankəs meydanıdır. Burada sabahları bu Amerika danışır. Ay razılığa gəlirəm, amma Amerika demir ki, mən bunun qarşısını alacağam, hər şeyi sakit saxlayacağam. Trump da deyibdi, Netanyahu da deyib. Deyib, biz işi hamarlayırıq. İndi bu günə kimi 8500-ü vurub, yeri vurublar. 8500 Amerika deyib vurmuşam, 6000-dən çox da İsrail vurubdu. Ona görə burada sağlam yer qoymuyorlar. Bir dənə də iş qoyublar. Nə qoyublar? Eyni İraqda kimi. İzzəti Doğru'nun o dəstəsi vardı, onlar bir ayrı qrupudur. Səddamın böyründə Amerika çıxdı olan hamısına, generallara pul verdi. Pul verdi generala. Səddam da dedi, nə oldu? Ordu hara qaçırsınız? Hamısı çıxdı oraya, Amerikada yaşayırlar. Getdilər. İndi İran adlanan yerdə də bu qulaq vurdunu atıb. Əvvəl dedi 5 nəfərə 10 milyon dolar verəcəyəm. Camaat getdi dünən İsrağa gün. O deyir o Fuməni, bu da bu meşələr dənizin o başı. Meşələrin içində. Gecə ilə orada tapdılar, o nüvə silahı ilə məşğul olan, sonra İnqilab Qvardiyasında olan, gedib şəhərlərdə tapıb vururlar. Kim deyir bunu? Özlərinin içindən. İndi də başlarım hamı deyir. Baxın görün, siz baxın mediada. Açırlar açıqcasına camaat yazır, bax burada filan küçədə İsfahanın, Tehranın, Şirazın, Təbrizin filan küçədə körpünün altında bunlar gizləniblər. Qorxularından girirlər körpünün altına. İsrail də orada yığır bedava, informasiya bedava. Verir demək ki, özlərinin o demək imkanlarına, satelitinə gəlir, tak orada vurur. O da gördünüz da, gördünüz da Təbrizdə 3 gün bundan qabaq. Bu milisiyanı, bu bəsici burada hamısını şirkət elədi. İndi hamısı da evlərinə də getmirlər. Nə İnqilab Qvardiyasından, nə filan. Ancaq Amerika böyük planla gəlir. Və bunları da, indi Amerikadan belə söhbətlər gəlir, demək ki, Ted Cruz da deyir, o konqresmen də deyir, o konqresmenlər də deyir. 6 aya bura dağılacaq. 6 aya dağılacaq. Biri də deyirlər ki, amma hamısı da deyirlər ki, bir də HQ salmışdılar. Ay nə bilim, gedib hardan bir zibah gətiririk bura. Hay demək, xalq mücahidləri gətiririk. Tulaitlər. Aha, deməli Əjdər bəy, suallar da kifayət qədər çoxdur. İstəyirəm bunlara da vaxt ayırım. Efendim, Pərviz bəy sual buyurun. Verir ki, Əjdər bəy, Azərbaycanın və Türkiyənin konsepsiyası varmı? Tutaq ki, İran sabah dağıldı. Mətmən var. Türkiyə dövləti şaka dövlət deyil. Özel bir söz var, deyirlər Türkiyədə belə söz var. Deyirlər, dövlət deməz, yapar. Ona görə Azərbaycan dövləti də, elə bilirsə Azərbaycan dövləti əlin üstünə qoyacaq. Azərbaycan dövləti, indi çox adam deyir, nə olsun, heç qılı dövlət var. Elə deyirdi. Bu Azərbaycan dövləti 30 ildə, 30 ildən də çox. Bu demək, bu işğala təhqir olun deyir, laf atdılar, oyun çıxartdılar, gəldilər, keçdilər, ay Minsk qrupu, ATƏT, ATƏM, ondan sonra demək ki, hər cürəsindən terroristləri götürdülər, yığdılar, gətirib, hələ demək ki, bir Artsaq adı çıxartdılar ki, öldü, daha özləri ələ salırlar. Nə Artsaq, nə filan Azərbaycan. Amma gəldilər, çəkilin erməni gəlir. Azərbaycan dövləti bir dənə siyasət yürüdü, bir dənə demək ki, konsepsiya, bir dənə demək ki, uzun sürəli bir dənə plan hazırladı. Az zaman içində çıxartdı və 23 saat içində də zaten o Huliyaların, indi Rusiyanın, İndi Azərbaycan dövləti hər formada dəf eləyib 200 illik bir təcavüzü, 200 illik bir terroru. Bura yuvası idi terrorun. Hətta Türkiyənin demək ki, Ermənistandan və buradan belin qaşıyırdılar. Nə oldu? Burada bircə Azərbaycan dövləti və Türkiyə dövləti də geniş bir planla bunları dəf elədilər. Və bu gün də Azərbaycan dövlətinin də 100%-dir. Yox, Azərbaycan dövləti hələ deyək orada Güneylilər yaşamır. Orada yaşayır, bəlkə Arazın o tərəfində Bəluçlar, ya bilmə hansı bir etnik qrup. Azərbaycan dövləti əlin qoyacaq, əlin üstünə oturub gözləyəcək ki, demək ki, bir terrorist dövlətin adamları və qalıntıları, əli silahlı hamısı gələcək, demək ki, burada hansısa oyundan çıxacaq. Handa qalıb ki, Azərbaycanın dövlətinin prezidenti də hər zaman deyib, mən bunu demişəm, yenə də deyirəm. Yaltaqlar dükkan açmasın, yaltaqların söhbəti olun bizimlə, o dəmdəşqana bizim işimiz yox. Deyib 50 milyonluq Azərbaycan. Yenə çıxdı dedi, o füzələri fırlatdılar. Çıxdı dedi, 50 milyon Azərbaycanlının demək ki, bu dövlət dayağıdır. Deyir də və yeri gələndə də icabını yerinə yetirər. Yəni, ay mən dəfələrlə demişəm, bu 1945-ci il deyil. Amerika da bunu bilməlidir. Burada Azərbaycan Türkiyə yaşayır və bu günləri Amerikanın da çıxarı o deyil. Ay Sovet varmış, gəldi Amerika kömək elədi, Şvartskov düşdü qabağa. Nə deyirsən, Rusiya bir yandan saldı İrançı kommunistləri, bir yandan da Məhəmməd Rıza filan töküldülər, gəldilər Təbrizdə, 30 mini öldürdülər, Azərbaycanı yerlə yeksan elədilər. Orada deyəndə də ki, Amerikalılar bunu niyə belə elədiniz? Dedilər, yəni Sovet vardı, Faslerdas bir dənə xətti vardı, bir çəkilirdi ki, demək ki, Rusun qabağında filan eləyər. Demək ki, Rus gəlirdi hər tərəf. Amma bu gün o deyil, Sovet yoxdur, bağımsız Azərbaycan var. Bağımsız Azərbaycanın demək ki, Batı dünyası ilə əsas bizim demək ki, yolumuz o tərəfədir. Necə ki də elə bu son günlər Türkiyə füzəni fırladanda Cənab Erdoğan çıxdı dedi ki, biz NATO üzvüyük və o İnəhli kəndinin üstündəki olan o günbəz vurdu, NATO-nudur. Vurdu, Supersonik'i də saldı yerə və orada demək ki, hamı da bildi nədir. Ona görə də bu günləri Türkiyə Cumhuriyyəti dövlətinin kulislərdə də gedir. Siz Türkiyədə bəzi bu mətbuat mənsubları özlərini atırlar ortaya, boş-boş sözlər danışırlar. Nə Günəyi tanıyırlar, nə bilir. Amma dövlətin, Türkiyə dövləti bilir. Bilir nədir, qəşəng də bilirlər nədir. Və sabahları burada yenidən soyqırım yaparlar. Ay Kürtcığazlar durarlar, ay silah götürüb gəlirik. Elə deyirdilər, haykü salmışdılar. Türkiyə dövləti də, yəni Amerikaya deyir ki, yəni bu Suriyədə biz bunları bir türlü dəf eləmişik. Sən bir yandan bunları bıraxırsan, onda Azərbaycanlılar da. Azərbaycanlıya nə var ki? Deyirlər Azərbaycanlıya silahı yoxdur Güneylinin. Bu silah demək ki, Naxçıvanda yoxdur. Bu silah demək ki, İğdırda yoxdur. Vardır. Və sabah da bu millətin özü də Türk Şurasıdır. Türk Dövlətlər Birliyi, Türk Şurası, ay Türk Birliyi. Bunu dünya bilir. Və sabahları bunu demək ki, Anadolu'da qarşısını ala biləcəksənmi? Necə ki, 44 günlük savaşda da kim ala bilmədi? Bunun 100 ildən də çox tarixi var. İndi də sən duracaqsan haray-haray mən Türkəm deyirəm Güneydəkinin üstünə. Demək ki, yığıb yığacaqsan bir də Kürtcığazdan, Farsın qalıntılarından gedirik Azərbaycan. Hara gedirsiniz? Tehran da onda o 7 milyon Türklükünü bilir, qəbul etmək istəmirlər. Əjdər bəy, Cavid bəy sual verir ki, Əjdər bəy, sizcə bu dəfə Güney Azərbaycan müstəqil olacaq, yoxsa yenə neçə 10 illiklər gözlər nəyə doğru gedir? Elə mənim bir yaxşı şey ortaya çıxıb. Düz sözü eşitmək istəyirsənsə, Trump danışır, danışır, danışır. Bəzi vaxtlar demək ki, Trump danışanda gərək adam özünü o müstəntiqin yerinə qoyar. Senin sözlərin içindən söz seçsən. Hakim şimdi, aha, danışdı, danışdı, sözün canın dedi. O Malaragoya gedəndə təyyarənin içində, o elə əsas söhbət də orada gedir. Dünən də elə orada gedirdi. Demək ki, Malaragoya gedəndə keçən həftələrin birində jurnalisti biri soruşdu ki, yaxşı, bu İran adlanan yerin gələcəyi nə, o xaritə elə eyni xaritə olacaqmı? Dedi, yox, o xaritə də o xaritə olmayacaq. Və vaxtıyla bu Məhəmməd Rızanın oğlu, bu Şahburxan, bu da çıxmışdı, ada gedəndə, İsrailə gedəndə, özlərinin demək ki, İsraildə mediada yazdı. Netanyahu dedi ki, mən istəyirəm ki, orada şah olam, dedi ki, sən şah ola bəlkə oldur, amma bu tərəfdə, bu səhralıqlar tərəflər var, o yəni o Şirmana tərəf bəlkə, Makran filan bəlkə, amma yəni bu tərəfə Azərbaycana doğru filan dəbərtmə. Niyə? Ha, demək ki, bu Netanyahu'nun ağlı başında deyir ki, vaxtıyla demək ki, Knessetdə adamlar çıxdılar orada dedilər ki, Azərbaycanın güneyini gərək biz demək istiqlalını tanıyalım. Knessetdə və deməklə bizim təşkilatın, biz orada təmsilçi yollamışıq 2 dəfə. Şimon Perez ilə görüşməyinə. Bizim demək ki, gizlidəyik ki, biz casusluk eləməmişik ki. Amerikada demək bizim konqresin qurultayların hamısında bizim demək ki, İsrail dövlətinin də təmsilçiləri gəlib, münasibətlərimiz də yerində. Mən dəfələrlə demişəm. Bizim İsrail dövlətinə qarşı, Yahud millətinə qarşı Türk olaraq heç vaxt savaşmamışıq. Onlar da bizə daxil yoxdur. Tehran rejimləri bu oyunu, Sovet İttifaqı, Soğuk Savaş dönəmi bu zibili yola salıblarsa, keçsinlər, yığışdırsınlar. Balkanlı demək ki, bu necə Balkanları ota çəkmişdilər. Sovet bitdi, Balkanlar da bitdi. Ona görə burada da bitməlidir. Rusiya çəkildi, Suriya məsələsi Tehranla Rusiya çəkiləndən sonra Suriya bitdi, qurtardı, getdi. Amma yüz binlərcə insan öldü, milyonlarca insan dərbədər oldu və burada, bu bölgədə də. Bu, demək ki, oyunun da başında kim dururdu? Mən idim, durmuşdu Həmasın rəhbərləri, qaçdı, getdi, Putinin qulluğunda oturdular, ondan sonra filan. Və demək, tez oradan fit deyirlər, ondan yavaşca da çəkilirlər. Burada da bu günləri Azərbaycanlıların İsrail dövləti ilə, Amerika ilə, yoxdur, Amerikada gedirsən, söhbət budur, məsələ budur, burada millət var. 21-ci əsr əsarətdə olan, işğalda olan ölkələrin, millətlərin dövrüdür. Anda qalıb ki, burada 40 milyon Azərbaycanlı dövlətləri var. Başda bir parçası, kiçik parçası bağımsızdır Azərbaycan Cumhuriyyəti dövləti. Bax, elə bu Amma məqamda Türkiyə növbəti Cumhuriyyəti- sual var. Üzr istəyirəm Əjdər bəy, sualların sayı o qədər Buyurun, çoxdur ki, xahiş mütləq ünvanlamalıyam. Xahiş edirəm. Buyurun, Süleyman bəy efendim, sual buyurun. verir ki, Əjdər bəy, tutalım ki, azad oldu Güney. Bu Azərbaycan üçün daha xeyirli olacaqmı? Misal üçün, dövlət gücü yetəcəkmi bir də bir 40 milyon insanı əhatə eləməyə? Bu sual həm də bilirsiniz niyə vacibdir? Və ümumiyyətlə həqiqətən də tutaq ki, Güney Azərbaycan azad oldu. Onun iqtisadi potensialı nə qədərdir? Yəni bu proseslər necə tənzimlənəcək? Bir də bu nöqteyi nəzərdən istəyərdim tamaşaçıları məlumatlandırasınız. Və məsələ budur ki, geografik və geopolitik hər nə politik hər nədən gəlirsən gəl, Azərbaycanın güneyi çox zəngindir. Və Azərbaycan Cumhuriyyəti dövləti də və Azərbaycanın quzeyində bu millət var ya, bu Azərbaycanın quzeyində, bu Təbriz Təbriz deyib bəyə Qadırov. 1900 demək ki, 87-dən üzü bəri və tarix boyu bir millətdir. Biz parçalanmış millətik. Özümüz bunu gərək qəbul edək. Qəbul edirik. Biz parçalanmış millət, parçalanmış ölkəyik. Rus bizim demək ki, bir tikəmizi qapıb aparmışdı Türk dövlətindən, Qacar dövlətindən. Fars dövləti deyildi. Və Qacar da cəsarətlə, şəcaətlə 18 il o boyda Rusla, Avropadan qanqan deyib qayıdan Rusla savaşıbdı. Bu gizli deyil ki, Rusa qarşı savaşıbdı. O güclü idi, imkanları filan. Çaldı Azərbaycanın quzeyini. Azərbaycanın quzeyində millətimiz döyüşdü, çalışdı, vuruşdu, qanlı. Repressiyalardan, Gəncə qiyamından, Cumhuriyyətdən döyüşə-döyüşə gəldi. Axır ki, dövlətimiz yenidən bərpa elədi Azərbaycanın quzeyində. Və bu bizim bir parçamızdır. Azərbaycanın demək ki, gələn hələ dövlət bərpasından, Rəsulzadədən üzü bir yana. Rəsulzadə də deyirdi, Məhəmməd Əmin bəy Rəsulzadə. Deyirdi, bir dənə fürsət hələ düşmüşdü. Rus soxulmuşdu ki, Azərbaycanın güneyinə. Əgər Azərbaycan o zaman Pişəvəri dönəmində bağımsızlığını əldə etsə, hətta bu tərəfə qatılsaydı, yenə də biz utacaqdıq. Amma qoymadılar, eləmədilər. İndi məsələ buradadır ki, Azərbaycanın güneyində bizim burada bir dənə bütövlük iddiamız var. Bu günləri Azərbaycan dövləti kimsə füzə fırladır, kimsə ay demək ki, durur oradan bir dənə xanım Saxarova, demək ki, səhər-səhər yubkasını tapmamış, durur Azərbaycana laf atır. Ay siz kimidiniz, ay filansız, ya demək ki, Ermənistanda Paşinyan canı qurtarıb gedib indi qəşəng keyfinlər, sokaklarda, avtobuslarda demək ki, nə bilim, Peterburg yeyir, ondan sonra şokolad yeyir, ondan sonra kart oynayır, azad olub Ermənistanda. Tez demək ki, Köçəryandan, ondan sonra Petrosyandan Rus tapır gətirir, deyir ki, yox, siz terroristsiniz, terroristlə qalmalısınız. Erməni də görür, yox, bunun axırı yoxdur. Yaxşı qonşu olmaq lazımdır bu bölgədə. İndi nədir? Bu günləri də Azərbaycana deyirlər ki, sən demək ki, bu günləri Zəngəzur hadisəsi göstərdi ki, Azərbaycan istəyir ki, bir dənə haqlı, ədalətli yol tutanda hər tərəfdən başlayırlar, demək ki, çaqqallar oyanmağa. Niyə? Deyirlər ki, 10 milyonsan, bir anda başında demək ki, Rus yırtıcı, bugün Ukraynaya baxın, yırtıcı, açıq deyirlər özlər. Putinin hulyaları var, açıq deyil. O yanındakı adam öldü, getdi, amma bugün hamısı Lavrov ələ salır, gülür, ondan sonra çıxırlar o Dumada, ondan sonra atmacalar atırlar Azərbaycana, gəlib uçağımızı vururlar ölkəni. Demək ki, Rusofilindən tutmuş hər nə. Azərbaycan böyük olanda güclüdür. Azərbaycan Türk dünyasına töhfələri o zaman verəcək ki, böyükdür bu bölgədə. Azərbaycan aparıcı bir dövlət, aparıcı bir millət kimindir burada. Bundan qorxurlar. Niyə? Yalan deyil bu. Tehran rejimi də bundan qorxur. Dünənləri bu haydi-haydıda, bırsındırda qaçıb gəlir demək ki, İnqilab Qvardiyasının, o İnqilab keşikçilərindən bizim sərhədlərə gəlmişəm, sərhədləri yoxlayır. Nəyi yoxlayırsan sən sərhəddin? Azərbaycan təmiz qoruyur da, casus gələcəkmi, terrorist gələcəkmi? Sizin tərəfdən gəlirdi hər şey. Ona görə də bu günləri bu həssas yerdə, istər Qafqazlarda olsun, istər bu bölgənin hamısında, Yaxın Doğuda, biz təhcə ölçüyük ki, bu günləri bağımsız Azərbaycan açıqcasına Ərəb millətinin, müsəlmanların gözünün qabağında, Tehran rejiminin gözünün qabağında kim cəsarət edər? Deyir ki, getdi İsraildə səfirlikini də açdı. Hətta dostların belə istəyinə rağmen yenə döndü, dedi ki, biz İsraillə münasibəti saxlayırıq, alış-verişimiz, əlaqələr və bu günlərdə Tehran rejimi nə desə də, deyir ki, hə, sənə düyü lazımdır, sənə un lazımdır, nə deyirsən, biraz da deyirsən, saqqızdan zatdan da göndərək. O lazımdır ki, sus da, füzə amba atarsansa, onda şərəfsiz cavabı alarsan və pis olar sənə. Özləri də bilirlər. Azərbaycan demək ki, Ağ Evdə də qarşılanır, Avropada da qarşılanır, yəni qoşulmamaz hərəkatında da qarşılanır, Ərəb dünyasında da, çağıranda da gedir, getdi önləri demək ki, Riyadda da. Durdu hamı ilə bir yerdə, demək ki, İslam dünyası ilə bir yerdə durdu. Dedi, bəli, bu savaşı Körfəzdə filan da yığılmalıdır. Orada da onayladı. Kim də bir söz deyə bilməz. Amma sabahları bu Azərbaycanın güneyi işğaldadır. Bunu hamı da bilir. Sabahları görək ki, aya İran adlanan yerdə başqa millətlər, ərəblərmi, bəluçlarmı, hətta bu kürdlər ki, gündə bir fürsət tapırlar ki, görək ki, hardan bir təpilər. Və yaxud başqa etnik qruplar, bunun bəxtiyarısı mı, mazısı mı, loru mu, ondan sonra başqa etniklər. Bura Tehran, hamı deyir açıqcasına, mən demirəm, elə bu adam elə demək ki, indirama Pezeşkiyandır. Deyir ki, bura 10 dənə yerə bölünəcək, bura 5 dənə yerə bölünəcək. Hamı da bilir. Yəni millətlərin demək ki, bu indiki özəlliklə bu bölgədə. Nə oldu İngiltərədə? İrişlər, İskoclar, İtaliyada, ondan sonra Fransanın özünün tikələrində, ondan Kanadada, olar bu iş Balkanlarda, olar bu iş burada olmaz. Niyə, nə olacaq ki? Əstağfurullah, nəuzullah, bu Quranı zırmaqdır mı? Yox, İran aman deyə İrana dəyməyim, bura demək ki, huliyadır bunlar, özlərindən çıxardıblar. Millətlər azadlığını istəyir. Özəlliklə Azərbaycan Türkü də göstərdi ki, bütün bu Rusların, hansı gör, bayaq da söylədim, repressiyalar bizim əsas, demək ki, o öndə gedənləri vurdu, qırdı, öldürdü Cumhuriyyətdən sonra da Azərbaycanın quzeyində. Nə oldu? Azərbaycan bağımsızlığından sonra bağımsızlıq bərpa elədi. Dövləti saxlaya bilmədi mi? Cumhuriyyət də qurdu, parlamentarisi bir cumhuriyyət və dövlətdə saxlayıb bu günləri. Hər şeydə göz qabağındadır bu dövlət. Çoxunun da gözünü çıxardı. Gözünü də paxıllıqdan gözləri çıxardı, gedib kimsənin zadı çıxardı. İrticada təcavüzçünü də, işğalçını da, irticasını da yerində oturdu. Ona görə də sabahları Azərbaycanın güney, Amerikada konqresləri, demək ki, əsas adamlar. Qayıt edirlər ki, siz elə bu İran adlanan yer qarışsayın, rəsmi adamlar deyirəm mən. İran adlanan yer qarışsayın 3 gün içində istiqlal elan edəcəksiniz. Bəli, eləyəcəyik. Və sonra deyirlər ki, elə siz elə az zaman içində Azərbaycanla birləşəcəksiniz. Şimdi Ağstafada, Qazaxda, Sumqayıtda, Bakıda, əziz bu millət, bu Təbriz deyib duran millət, çoxunu da danışdıranda deyir, atam babam orada, ya dədəm babam burada. Durub deyəcək ki, niyə birləşirik, nə olacaq? Məndə demək ki, neft var, səndə yoxdur. Var, var, var. Elə güneyin də demək ki, petrolu var, elə Muğam mahalı neft, petrol deyə, çoxdan deyə gəlib orada açıblar. Mən uşaqlıqda orada işləyirdim. Petrol var, Muğam mahalda, misi də var, qızılı da var, nə deyirsiniz, litium da var. Gölü niyə demək ki, batırırlar? Çinlilər gəlib daşıyır. Litiuma görə batırırlar, başqa-başqa məsələlərə görə. Meşələri var, ondan sonra özü də əsas nöqtədədir burada. Ona görə də bu günləri Azərbaycanın var dövləti əski deyil. Bəzi indi bəylərimiz sual verirlər, xanımlarımız, demək ki, yox, ay Azərbaycanın quzeyində də bəzi adamlar var. Mən bir dəfə 90-larda bir dostlardan burada vardı. Bu Turqut Özal'ın o Turqut Özal prezident idi, onun oğlu da vardı. Burada 6-cı kanalda yola salmışdı. Evə gələndə gördüm, ev yəsindən soruşur o adamlar ki, orada da. Bu kimdir? Məni deyirdi. Onlar da dedilər ki, bir dənə dissident də Tehran rejiminin müxalifi. 90-cı il, 91-ci il söhbət. Nədir bu işi dedi, Güney Azərbaycan mələsi. Dedi ki, əşi, nə edirsiniz bunu? Sonrasından siz burada petrolu sat gətirin, verin bizə, biz Türkiyədə sataq və sizi də çəkin bizdə. Və çox adamlar da var idi. Əbülfəz Elçibəy prezident idi. Demək ki, Heydər Əliyev sarayında elə orada çıxdı aşağıdan biri. Əbülfəz, mən çıxış edirdim. Əbülfəz bəy, cənab prezident, dünənləri Ağsqa türkləri gəldi, sabah da bu güneydən gələcəklər və onda biz nə qayraz yox. Yəni, otur yerinə, otur yerinə. Bir dənə kostumuzu dəyişibsiniz, filan. Necədir, məmləkət birdir, millət birdir və sabah da bunun xeyri də, bunun bərəkəti də, bunun bütövləşməsi də, bunun gücü də. Onda bu günləri dövlət başçısı Prezident İlham Əliyev, Üzbəkistanda da, Ada Universitetində də, Zəngilanda da, yenə də dəfələrlə də, bu dəfə də elə bu akademiyada da açıqcasına deyir. Deyir ki, 50 milyonluq biz, 50 milyonluq. Mən də 1000 dəfə demişəm, ona nə eləsəz də axır desə 50 milyonluq. 50 milyonluq, burada güc məsələsi var, burada demək ki, hamı yalvarır ki, İran adlanan yerdə də, başqa yerlərdə də, Rusiyada da, Rus azalır, Rus azalır. Nə qədər indi Rus qalır? Qalıb demək ki, çoxu 70-80 milyon çətinliklə azalırlar, qorxurlar və Çində də belədir, başlayıb azalmağa. Yəni bizim ki sayımız azalmayıb ki, biz hər zaman böyük millət olaraq öz torpaqlarımızda çalışırlar, fəqət unutduralar. Unutduralar, yox bu quzeydəkilər başqa olub, siz də güneydə elə olmayıb ki. Ki quzey demək işğal altındaydı, baskı altındaydı, azad olub bu günləri biz hamımız da o, demək ki, ona demək sevinirik və fəxr edirik. Ancaq Azərbaycanın güneydə bağımsız olacaq. 100 ildir bu Fars şovinizminin və sonra da Fars şovinizmindən bir irticası, dini, məzhəbi istismar edənlər şiəçiliyi bərbad edənlər, İslam dünyasına savaş elan edənlər, dünya ilə savaşa çıxanlar, terror istehsal edənlər 100 ildir bunların işidir. Niyə bir məmləkətdə hər 30 ildən bir inqilab olsun? Nəyə görə? Bilirsiniz bir dənə inqilab yəni nə? Alt üst olur, hər şey dəyir, bir-birinə gedir. O getdi Məhəmməd Rızanın qəbrindən bax bu mallalar çıxdı. Elə bir-birini tamamlayırlar. Çar getdi, çarizm yıxıldı, içindən bolşeviklər çıxdı. Və dünyanın düşmanı. Ona görə də bu günlərdə İran adlanan yerdə Azərbaycan türkləri, Azərbaycan türkünün güneydə də necə ki quzeydə ağlı başındadır. Bilir ki buradan qurtarsa bu irticadan, bu mühümmatdan, ya dövlət yaradırsınız öz formunuzda, gedin öz bölgələrinizdə eləyin də, bizdən əl çəkin. Bu da erməni. O da çıxırları bir-birini dedilər. Orada baxın ermənilərin o məclisin sədrinə, dünən İsrailin çıxışlarına. Paşinyanınkına da, çoxunun da. Biz zərrə ağılları başına gəlib bunların. Get yaşa da, gərək gələsən Azərbaycana soxulasan, ondan terrorist yığasan, Tehran rejimini gətirib narkotikasını oradan, silahını oradan bizə dayayasan. Get də işini dalayacaq. Sən də farssan, səni kim deyir? Biz siz deyirik. Get duraq deyək ki, İsrail demək, dövlətini dənizə tökəcəyik, Yəhud millətini qıracaq, demək ki, gedib Ağ evdə nəm filan eləyəcəyik, hamını öldürəcəyik filan. Xeyr, elə deyil. Farssan, çəkil get yerində otur. Biz türkük, biz də bilirik yerlərimizi, su, hər, demək ki, bizim də qibləmiz bu tərəfədir. Azərbaycan tərəfinədir, Türk dünyasına tərəfidir, Türkiyədir. Necə ki, Türkiyədə bir zamanlar da camaat hələ belə bilmirdilər Türkiyədə. Gözləri açıldı, dedi, ay arkadaş bunlar Türkdülər, bu günləri mediasında bu Azərbaycan Türkdür, bizdən biri. Getdi qutardı, ay Səlim ilə İsmail nə eliblər, ay Çaldıranda nə keçdi, sən sünni, sən mən şiyə, boş şeylərdir. Biz millətik, Türk millətiyik və bunu da dünyada bilir, birindən də qorxusu var. Bizə nə? Qorxusu vardı ki, soğuk su içsin. İndi amma bu tərəfə doğru gedir, Sayın Rusi bəy. Bu Tehran dövlətini, bu rejimi, bu formada heç kəs saxlaya bilməyəcək. Ay monarşizmi gətirərik, hansı qrupu gətirərik. Ha, yox, bunlar getməz. İraqda da elədilər. İraq dağılanda gəldilər də, indi düzdür o, nə deyir sizə, Amerika getdi, birini orada qoydu. Bir müddətdən sonra tapıldılar orada biri də Amerikadan, oradan, buradan. Biz belə eləyəcəyik. Hamısı da getdi işinin dalıyca. Məsələ budur, bu günləri İran adlanan yer dağılacaq. Bu gün, sabah, 6 ay, 3 ay, hələ bu 2 ay bundan qabaq 40 min adamı öldürüb axı. 40 min adamı, gənci, uşağı, qızı özlərinə bilir. 100 min nəfəri bu dönəm tutub soxub zindanlar, hələ də buraxmır. Daşıyır oradan ora bura, əl çəkmir, gündə də edam, dünən də edam edib. İsrağa gündə bilsər o gənc uşaqları edam edib. Özü ölümə yaxındadır, əl çəkmir. Ona görə də Azərbaycan türkləri istəyirlər ki, bu cinayətkarlar ki, əməlləri bəlli. Axı, sən gedəcəksən İsraili, Amerikanı çəkib gətirəcəksən. Bu bombaları mənim Təbrizdə insanımın, Sayın Rusi bəy, günahı nədir? Sən gətirib füzələri orada gizlədibsən bilərək. Füzələri gizlədirsən, oradan atəş edirsən, onlar da gəlir o nöqtələri bilir. Təbrizdə mənim o bəbələr, o uşaqlar, o xanımlar. Bilirsiniz, 2 ay bundan qabaq o 40 min nəfəri ki öldürüb. Çoxu türkdülər, çoxu Azərbaycanlıdırlar. Amma bunlar o qədər xəbisdirlər. Öz televizyonlarından xaricdən şiayələr bir dəfə Azərbaycanın adını çəkmirlər. Ay bu xanım qız türklü adını çəkmirlər, bilirlər. Özləri də qəşəng bilirlər. Hazırdılar şeytanla, itlə əl-ələ verələr Azərbaycana qarşı, Türkiyə qarşı, bunun adını çəkməyin. Ona görə də bu günləri Azərbaycanlılar illər boyudur ki, təhcə təəssüf olsun, mediasını bağlayıblar, səsini bağlayıblar, qəzet yox, partiya yox, azad düşünən insan qoymayıblar, çoxları çıxıb belə deyir, hani bu güneydəki liderlər? Ay kişi, sən nə danışırsan? Lider qoydular qala, Sovet qoydu qala. Qınnadı, hamısını öldü. Harada Sovet dağılmamışdan öncə Quzeydə hansı partiya vardı? Hansı açıq qəzetə vardı? Dissidentlər vardı, az çox onları da tutub demək ki, bir günlərdə canını alırdı. Hamısı qınnadı. İran adlanan yerdə qat-qat bu, o da zindanlar Azərbaycanlılardan doludur. Kim soruşur? Kim deyir, hə, bu adamlar zindanda, burada demək ki, Təbriz, Ərdəbil, Urumiya çəkib aparıb qırırsınız. Burada lider qoyarlar qalar. Bu Azərbaycan türkü, türk olaraq bu millət öz içindən vaxtında lider çıxartmağa, lider verməyə aciz deyil. Zamanı gələndə o işi görər. Bu necə ki, bu demək, bu vaxtilə neçə 7 milyon olduq burada Azərbaycanın quzeyində. Partiyalar da çıxdı, liderlər də, yüzlərcə indi partiya var, mətbuat var filan. Dünyaya yayılıb Azərbaycanlılar. Hər kəsin də əlində 40 dənə yaşıl pasportu sabah görürsən Vaşinqtonun küçələrindədir. Alıb həbsə, cinayətlə, zindanla istəyir, məhv eləyər. Yox, mən sənə hakim olmaq istəyirəm. Hakim olmaq istəyirəm. Özü də bəs döyülmüş kimi deyir. Yaxşı, indi mən gedirəm, o birisi gəlsin. Hə, növbə onundur. Bu nə? Azərbaycanlılar da deyir ki, bizim kimsə ilə savaşımız yox. Amma Azərbaycanı işğal edibsiz. Mallacığazları da ki, bir dənə özəl bir dəstədir, geri qafalıdırlar. Onlar gəlib bu dəfə bu dövlətçiliyi bunlar təmsil edir. Yaxşı, bir dəfə Səddamı gətirdiniz, milyondan artıq adamı qırdırdınız. Çoxu da Azərbaycanlıları o Ləşkər Aşura qoşununa qırdırdınız. Bəs böyürmüş kimin. Bu dəfə demək ki, 5-6 ay bundan qabaq İsraili gətirdiniz. Az böyürdü ki, bu səfər Trumpla İsraili gətirdiniz. Hələ sabahlarda nə olacaq? Bu füzəni tökürsünüz bu şəhərlərin üstünə. Ərdəbili vururlar, Astaranı vururlar, gəlibləri deməyə bilə sonra gəlib çıxıblar, vuracaqlar. Orada da o Biləsuvarda, o da Zeyvədə, Qarağaçda, o demək ki, Arazın o üzündə tünelləri qazıblar, doldurublar o məsələ günahsız insanları ora, ay pul verir sizə, burada hərəsinə bir Kalaşnikov verib, doldurub o tünel, yoldan tünellər çəkmişlər, Allah yarı, salavat, muradlı, o tünellərin altını doldurub rejim. İsraillər biləcəyin gəlib vuracaqlar. O günahsız insanlar nədir? Ay 5 qəpik pula görə gedib ki, bir şey alsın, keçsinsin. Muğamdan yığıblar, işsiz zaman, nə bilim, heç gəlirsiz insanları aparıb soxub o tünellərin içinə. Ya sabah İsrail bunu biləcək və vuracaq da. Ona görə də gətirmişdin, orada istəydin Azərbaycana qarşı hazırlıq görürdün ki, gedəcək, tutacaq, yoxla vuracaq. Amma nə oldu? Azərbaycan qalib gəldi, erməni də, ermənini də, Rusu da püskürtdü. Siz də görürsünüz, yox, deyəsən daha olmayacaq bu məsələ. Hər halda. Ona görə də Azərbaycanın bütövlüyü. Bu iddia bizim demək ki, 200 illikdir, bu bir ədalətdir, bu bərpa olacaq. Bunu da, hamı da bunu yaxşı da bilir. Heç bir zərəri də olmayacaq. Amma məsələn, ay Əjdər Tağızadənin gətirib demək ki, filan yerdə dövlət malını mənimsəyib, mənimsəməyib, biraz da gəliri var, biraz da... Yox, qardaş, day bizə lazımdır. Xeyr, millət anlayışı, dövlət anlayışı, vətən anlayışı. Bu və hər dünyanın hər yanında belədir, gəlişmiş ölkələrdə də. Amerikasından tutmuş bu günləri bu deyir, Trump. Deyir, hər şey Amerika üçün. Hər şey Amerika. Deyirlər, belə niyə eləyirsən? Deyir, Amerikaya pul aparıram da, Amerikaya imkan yaradıram da, Amerikanı demək ki, özünü qorumalıdır. Və biz nə eləməliyik? Biz də özümüzü qorumalıyıq. Biz də millət olaraq qorumalıyıq. Yoxsa hər kəs duracaq, atına, qatırına minəcək. Ay demək ki, mən keçirəm, gəlirəm Azərbaycana, Urumiyəni istəyirəm, sən qələt eləyirsən. Ay Təbrizə gələrəm, ay mən şah gələm. Nə şah gələm? Nə şahı Azərbaycanlılar, bu türklər, bu Azərbaycanlılar cumhuriyyət gətirmişik biz, cumhuriyyət. Parlamentarisi cumhuriyyət, heç yatıb dədəniz hələ də yuxuda görməz. Cumhuriyyət gətirmişik və onu da bir dəfə də bərpa eləmişik millətimiz. Burada bir şey, hər biz, bunu da Azərbaycan dövlət başçısı da dəfələrlə deyib. Biz də deyəndə biri də çıxıb bilir, aşıday nə qədər yalda, xeyr, sən bunu qanmazsan. Çıxıb Tehran rejiminin qarşısında teokratik və demək ki, dinə qurşanmış, dinçilicə, yalancı dinçilicə qurşanmış, din dövləti yaradan rejimin qabağında deyir, mən sekularçılığı davam etdirəcəm. İndi biz gərək oturaq Azərbaycanın güneyində gözləyək ki, mənə demək ki, Kürddən, Farsdan, kimsələr, Amerikadan, oradan, buradan durub gələcəm. Mən sekularçılıq gətirirəm. Sən qələt eləyirsən. Azərbaycana gətirmə. Apar başqa yerə. Mən demokrasi gətirirəm. Mən demək ki, xeyr, bunlar bizim özümüzdə var. Və biz bunları dənəyimini demək ki, göstərmişik. Azərbaycan türkü güneydə, Sayın Rusif bəy, Azərbaycanın güneyində bizim millətimiz quzeydə necə? Bu quzeydə bizim millətimiz bir dövlət yaradıb, cumhuriyyət. Bütün çətinliklərə, bütün ağır demək baskılara rağmen bir dövləti, o dövləti bərpa edib, aynen, bir də işğaldan qurtarıb. Heç kəs bəyənməzdi. Ay erməni gələcək, böyük Rusiya gələr, xux yeyər filan eləyər. Azərbaycan bacardı bunu. Bu Azərbaycandır, bu bizim millətimizdir. Və Azərbaycanın güneyində də 100 ildən çoxdur bu millət savaşır. Dövlətini oğurlayıblar, savaşır, didişir və çağdaşlıq. Demək ki, dünyəvi bir dövlət, sekular bir dövlət, parlamentarisi bir dövlət. Bunu dənəyib Azərbaycanın güneyində bu millət. Hə. Amma imperialist dövlətlər güclü idilər. Burada idilər. Rus var idi, Sovet var idi, yalancı qardaşlıq. Amerika, İngilis, hamı burada idi. İndi gediblər, o dönəm deyil. İndi gəlir, özləri bir zaman bir toxum səpmişdilər. İngilislər, sonra Amerikalılar. İndi o zəhər gəlib özlərinə sataşır. Özlərinin gedib boğazına sarılıb bu ilan. Deyir, gəlib, deyir ki, vuracaq. Burada. Biz demirik ki, get vur, vurursunuz, öz hesab kitabınızı çürüdürsünüz, bizim də canımız qurtarar, ona görə də bunların əlindən. İndi fürsət gələcək, yəni sonrakı aşama millətlərin və Azərbaycan türkünün, hələ millətlər bir sözünü deməyib ki, hələ o qorxu qoy sınsın, o atmosfera qoy bir sınsın, xovq demək ki sınsın, Sovet dönəmi kimi. Sınsın, bunun saldatı, bunun əskəri, bunun milişiyası, bunun bəsici. Hərənin çiynində bir dənə tuşka, bir dənə Kalaşnikov, bir dənə tapanca qoy bu sokaklardan çəkilsin. İndi başlayıblar yavaş-yavaş, başlayıblar qırmağa. Ondan sonra mən inqilab iştirakçısı olmuşam dəfələrlə, hərəkat iştirakçısı olmuşam. Görəndə desən, hə, bu millət dünən dayanmışdı, amma bu gün gör nə gücə çevrildi. Millət hərəkətə keçəndə nə demək ki, o rejim, nə bu rejim, nə filan. Bu günlərdə İran adlanan yerdə Azərbaycanın güneyində biz güclüyük və o hər zamandan da çox güclüyük. Ona görə dövlətlərimiz var, müstəqil Azərbaycan var. Baxmayın, bu gün Azərbaycan çox sakit görünür. Ay, Türkiyə sakit görünür. Elə deyil. 44 günlük savaşda külli Türkiyə həyatda idi. O Bəli. Milli Böyük Millət Məclisində hamı birləşdi. Kürtlərdən sonra kimsə gəlmədi. Hamı birləşdi, gedək Qafqaza, Azərbaycana gedək. Və sabahlarda belə olacaq. Bu günləri Azərbaycan dövləti, ay nə bilim, düyü göndərir, un göndərir, nə bilim, yeyintilər göndərir. Sabah çox şeylər göndərər, dərman Aydındır. göndərər, əcza göndərər, lazımi şeyləri göndərər və Azərbaycan blokadada qalmaz. Azərbaycanın güneyi adından qıra bilməzsiniz 1946-cı il kimi. Bəli. Aydındır, hörmətli Əjdər bəy, mən sizə təşəkkürümü bildirirəm, minnətdaram dəvətimizi Var olun. qəbul etdiniz, iştirak elədiniz. Çox sağ olun, Borcumdur. var olun bəy. Sağ olun siz. Təşəkkür edirəm. Əziz izləyicilər, daha bir maraqlı Qırmızı Masa verilişinin beləcə sonuna gəlib çatdıq. Qeyd edeyim ki, verilişimizin bugünkü qonağı Güney Azərbaycan Demokratik Türk Birliyi Başqanı hörmətli Əjdər Tağızadə idi. Son olaraq bizi izləyən hər kəsdən mən bir daha xahiş edirəm.